Şamaxı və Balakən Asan Xidmət Mərkəzində "Yap ərazi ilk partiya təşkilatları yaradıldı" və Şamaxı və Balakən regional Asan Xidmət Mərkəzlərində bununla bağlı tədbirlər keçirilib. Balakənddə keçirilən tədbirdə Dövlət Agentliyinin sədri müavini Ceyhun Salmanov əsas ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan və prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilən dövlət quruculuğu siyasətindən söz açıb. Tədbirlərdə təşkilat və məsələlərə baxılıb və idarə heyətlərinin sədri, üzvləri müəyyənləşib. Həmçinin yap sıralarına yeni qəbul olunmuş asan xidmət mərkəzlərinin əməkdaşlarına partiya vəsəqələri təqdim edilib. uh